Salam dəyərli abituriyentlər və müəllimlər. Bugün yüklü zərrəciklərin maqnit sahəsində hərəkəti Lorentz qüvvəsi başlığındakı testlərin izahına baxacağıq. Videoya keçməzdən əvvəl videomu bəyənib kanalıma abunə olmağı unutmayın. Gəlin başlayaq. Bir nömrəli sualda bizə deyir ki, maqnit sahəsi tərəfindən hərəkət edən yüklü zərrəciyə təsir edən qüvvə. Yüklü zərrəciyə təsir edən qüvvə Lorentz qüvvəsidir. Amma əgər bizə desəydi ki, maqnit sahəsi tərəfindən cərəyanlı naqilə göstərilən təsir qüvvəsi, onda amperi götürərdik. Amma zərrəciyə maqnit sahəsi tərəfindən təsir edən qüvvə özdə yüklü zərrəciyə Lorentz qüvvəsidir. 2. Lorentz qüvvəsi hansı qüvvədir? Dedik ki, maqnit sahəsində hərəkət edən yüklü zərrəciyə göstərdiyi təsir qüvvəsidir. Cavab olur C. 3. Bir cis maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərrəciyə təsir edən Lorentz qüvvəsinin zərrəciyin sürətindən asıllıq qrafiki. Deməli, Lorentzin düsturunu yazarıq. F Lorentz bərabərdir QVB sinus alfa. Buradan da baxıram ki, burada sinus alfa V ilə B arasında qalan bucaqdır. Perpendikulyar deyirsə sinus 90-da 1 alır. Onda F Lorentz qalır QVB. Onda V ilə necə asıdır? Bölünür, düz asıdır. Yəni cavab olur Y variantı. 4 nömrəli sual. Bir cins maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərrəciyə təsir edən Lorentz qüvvəsinin maqnit sahəsinin induksiyasının asıllığı. F Lorentz bərabərdir QVB sinus alfadır. Perpendikulyar yönəlib dediyi üçün sinusa 1 yazıram. F Lorentz onda B induksiyaya da düz asıdır. Yəni cavab olur Y variantı. 5 nömrəli sual. Bir cins maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərrəciyin sürətini 2 dəfə artırıb. Induksiyanı 4 dəfə azaldıqda ona təsir edən Lorentz. Perpendikulyar deyir, sinus 1 alır, onu yazmıram. F Lorentz bərabər olur QVB. Deməli, mənə nə deyir? Deyir ki, sürəti 2 dəfə artır. Sürətlə düz asılı olduğu üçün mən burada V-ni 2 dəfə artıranda F Lorentz də 2 dəfə artıb olur 2F Lorentz. Sonra induksiyanı 4 dəfə azaldı. Induksiyanı 4 dəfə azaldanda Lorentz induksiya ilə də düz asılı olduğu üçün Lorentz də 4 dəfə azalar. Onda 2 ilə də bunu ixtisar aparsam, başda F Lorentz idi. Sonra oldu F Lorentz bölünsün 2. Deməli, Lorentz qüvvəsi nədir? 2 dəfə azalmış oldu. Yəni cavab A variantı. 6 nömrəli sual. Bir cins maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan yüklü zərrəciyin sürətini 2 dəfə azaldıb. Maqnit sahəsinin induksiyasını 6 dəfə artırdıqda ona təsir edən Lorentz qüvvəsi. Deməli, F Lorentz bərabərdir QVB. Sürəti 2 dəfə azaldıramsa, Lorentz də 2 dəfə azalar. İnduksiyanı 6 dəfə artırıramsa, Lorentz də 6 dəfə artar. 2 ilə də 6-nı ixtisar aparsam 3F Lorentz düşər. Yəni, deməli, Lorentz qüvvəsi 3 dəfə artıb. Yəni, D variantı. 7 nömrəli sual. Düz cərəyanlı naqilin yaratdığı maqnit sahəsi tərəfindən neytrona təsir etdiyi qüvvənin istiqamətini müəyyən edin. Neytron yüksüz zərrəcikdir. Yüksüz zərrəciklərə isə maqnit sahəsində Lorentz qüvvəsi təsir göstərmir. Ona görə də cavab olur D variantı. 8 nömrəli sual. Bir cins maqnit sahəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən zərrəciyin yükü. Lorentzin düsturunu yazıram QVB. Yükü istəyir. Yükünü də tapanda F Lorentz bölünsün V vurulsun B alıram. Yəni cavab olur Y variantı. 9 nömrəli sual. Hansı fiziki kəmiyyət QVB sinus alfa ilə təyin olunur? Dedik ki, Lorentz qüvvəsi. C variantı. 10. Q vurulsun kökün altında 2W kinetik böl M vurulsun B sinus alfa ifadəsi hansı fiziki kəmiyyət təyin edilir? Fikir verin. W kinetikin düsturu nə idi? MV kvadratı bölünsün 2. Mən buradan V'ni tapsam nə alıram? Kök altında 2W kinetik bölünsün M. Bunu da F Lorentzin düsturunda qoya bilərəm də. Lorentzin düsturu QVB sinus alfadır. V'nin yerinə də bax bu ifadəni qoysam belə alınır. F Lorentz bərabərdir. Q vurulsun kökün altında 2W kinetik bölünsün M vurulsun B vurulsun sinus alfa. Yəni bu ifadə edilə nədir? Lorentzin düsturudur. Sadəcə sürətin yerinə bax kök altında 2W kinetik böl M qoymuşam. Yəni cavab olur B variantı. 11 nömrəli sual. Maqnit sahəsində hərəkət edən yüklü zərrəciyə təsir edən Lorentz qüvvəsinin maqnit induksiya vektoru ilə əmələ gətirdiyi bucaq nəyə bərabərdir? Deməli, bizə deyir ki, maqnit sahəsində hərəkət edən yüklü zərrəciyə təsir edən Lorentz qüvvəsi. Bir şey yadınızda saxlayın ki, burada 3 dənəsinin istiqaməti olur da. V'nin, B'nin, F Lorentzin. Bu üçü də bir-birinə perpendikulyar olmalıdır. Ona görə də 90 dərəcə olur. Cavab A.
12 nömrəli sual. Mənfi 3 zərrəcik bir cism ağ sahəsində hansı istiqamətdə hərəkət etdikdə ona təsir edən Lorentz qüvvəsi ən kiçik olar? Lorentz qüvvəsi ən kiçik nə vaxt olur? Sinus alfa 0 olanda. Yəni 0 nə vaxt alır? 0 dərəcədə. Yəni ki, V ilə B arasındakı bucaq 0 dərəcə olmalıdır. 0 dərəcədə nə deməkdir? Yəni bu zərrəcik B induksiyaya paralel yönəlməlidir ki, aradakı bucaq 0 olsun və Lorentz də ən kiçik qiymətini alsın. B induksiya belə yönəlibsə, onda ona paralel də alsın, götürərəm 1-i. Yəni cavab A variantı. 13. Müsbət yükü zərrəcik mağ sahəsində hansı istiqamətdə hərəkət etdikdə ona təsir edən Lorentz qüvvəsi ən böyük olar? Lorentz qüvvəsi ən böyük qiymətini sinus 1 alanda alır. Sinus da 1-i nə vaxt alır? 90 dərəcədə. Yəni V ilə B arasındakı bucaq 90 dərəcə olmalıdır. B belə yönəlibsə, V isə ona perpendikulyar olmalıdır, yəni 1 istiqamətində olur. Cavab B variantı. 14. İnduksiyası 20 milli-tesla olan maqnit sahəsinə induksiya xətlərinə perpendikulyar istiqamətdə 10⁴ metr/saniyə sürətlə daxil olan zərrəciyin yükü 30 mikrokulondur. Ona təsir edən Lorentz qüvvəsi. Lorentzin düsturunu yazaram. F Lorentz bərabərdir QVB. Perpendikulyar deyir. Sinus 1 alır yerinə qoydum. Q'müz nə qədərdir? 30 mikrokulon. Yəni 30 vur 10⁻6. Vuraq. V'miz 10⁴. B isə 20 milli-tesla, yəni 20 vur 10⁻3. Bunu hesaplasam 600 vurulsun 10⁻1 düşər. -1 mi edir? Yox, -5. Çünki -3 ilə -6-nın toplayında -9 edir. 4-dən çıxanda -5. Bunu da milli-newtona çevirsəm 2 sıfırı gedər. 6 vurulsun 10⁻3, yəni 6 milli-newton düşür. Yəni cavab olur D variantı. Keçirəm növbəti suala. 15. Bir cism maqnit sahəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən yükü zərrəciyin sürətini 3 dəfə azaltdıqda ona təsir edən Lorentz qüvvəsi. F Lorentz bərabərdir QVB. Sürəti 3 dəfə azaldıramsa, onda Lorentz də düz asılı olduğu üçün o da 3 dəfə azalar. Cavab A. 16 nömrəli sual. Bir cism maqnit sahəsində çevrə üzrə bərabər sürətlə hərəkət edən elektrona A nöqtəsində təsir edən Lorentz qüvvəsinin istiqamətini təyin edin. Əvvəla uşaqlar, fikir verirsinizsə bu elektron bir çevrə cızıbdır. Çevrədə də bilirik ki, təcil həmişə hansı istiqamətdə yönəlir? Mərkəzə doğru. Onda Lorentz qüvvəsində istənilən istiqaməti mərkəzə doğru götürə bilərik. Yəni bu sadə qaydadır. Yəni çevrəni gördünüz, Lorentz qüvvəsini həmişə mərkəzə doğru götürün. Amma əgər desəz ki, mən elmi qayda istəyirəm, onda bizim belə bir qaydamız var ki, B induksiyam əgər x-dırsa, -3 zərrəcik bu sahədə saat əqrəbi istiqamətində hərəkət edir. Mən bunu saat əqrəbi istiqamətində çəksəm, sürət çevrədə necə yönəlir? Toxunan istiqamətdə yönəlir da. Onda bax, bu nöqtədən sürətim belə yönəlir. Yuxarı yönəldi, B induksiyam var, onda Lorentzi taparam. Fikir verin, B induksiyadır, x-dır, ovcumun içi. 4 barmağımı sürət istiqamətində fırlayıram. Baş barmağım sol olmalıdır, amma -3 zərrəcikdir. Onda nə edirəm? Tərsini götürürəm, mərkəzə doğru olur. Yəni cavab D variantı. Və yaxud bu qaydanı heç yazmadan belə mən deyə bilərəm ki, Lorentz qüvvəsi çevrə olduğu üçün təcil kimi nə edir? Mərkəzə doğru yönələr. 17 nömrəli sual. Bir cism maqnit sahəsində çevrə üzrə hərəkət edən protona A nöqtəsində təsir edən Lorentz qüvvəsinin qiyməti. İndi Bx olanda dedik ki, mənfi güc saat əqrəbi istiqamətində hərəkət edir. Müsbət güc də saat əqrəbin əksi idi. B nöqtə olanda tam tərsi olur. Yəni B nöqtə olanda müsbət 3 saat əqrəbi istiqamətində, mənfi 3 isə saat əqrəbin əksi istiqamətdə hərəkət edir. Amma bunu yadda saxlamaq uşaqlara biraz çətin gəlir. Ona görə də mən deyirəm ki, B çevrə görəndə Lorentz həmişə nə edin? Mərkəzə doğru götürün, cavab düzdür. İndi gəlin elmi qayda ilə də baxaq. Dedik ki, nöqtə olanda müsbət 3 saat əqrəbi istiqamətində fırlanır. Saat əqrəbi istiqamətdə fırlatsam, baxın belə. Yuxarı yönələr sürət. Yuxarı yönəlirsə B ovcumu tuturam. Ovcum x-da belə tuturdumsa B-də belə tuturam. 4 barmağım sürət istiqamətdə görürsünüz. Baş barmağım yenə mərkəzə doğru gedir. Yəni Lorentzin mərkəzə doğru gedir. O da cavab olur C variantı. 18 nömrəli sual. Lorentz qüvvəsinin istiqamətini göstərin. Bx-da x nə idi? Deyirdik ki, göydən yağış yağır. Biz də əlimizi elə tutmalıyıq ki, bu yağış ovcumuza tökülsün. Tuturam belə. 4 barmağım sürət istiqamətdə yuxarı, baş barmağım sola doğrudur. Amma -3 zərrəcikdir. Demişdik, -3 zərrəcikdə tapdığımızın əksini götürürük. Yəni Lorentz soladırsa sağ tərəfi götürürəm. Yəni cavab olur C variantı. 19 nömrəli sual. Lorentz qüvvəsinin istiqamətini göstərin.
X-da belə tuturdumsa B nöqtədə bu şəkildə tuturam. 4 barmağımı sürət istiqamətində sağa doğru çevirdim. Onda baş barmağım perpendikulyar aşağı gedir, amma -3-də onda tərsini götürürəm. Yəni yuxarı. Olur Y variantı. 20 nömrəli sual. İnduksiyası 30 mT olan bir cism aqi sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə sahəyə daxil olan 20 mikrokulon yükə malik zərrəciyə təsir edən Lorentz qüvvəsi 0.6 Newtondur sürət. F Lorenz'in düsturu F Lorenz bərabər QVB-dir. Buradan da bizdən əgər sürət istəyirsə V bərabərdir F Lorenz bölünsün QB. Bunu da yerinə qoysam F Lorenz 0.6-dır. Künü verib 20 mikrokulon, yəni 20 vurun üstü -6 vurulsun. Beni də verib 30, yəni 30 vurun üstü -3. İndi buradan da məxrəci hesablasam, deməli. Bunu çəkəndə bura bir 0 gəlir. 200-ü də 300-ə vuranda edir 6000 vurulsun. Sürətdə də bir 6. Bunlar ixtisar gedəcək. 10 üstü -6 ilə 10 üstü -3, 10 üstü -9 edir. 6'larım ixtisar gedir. 1 bölünsün 10 üstü -6 qalır. Bu da 10 üstü müsbət 6 deməkdir. Yəni cavab olur B variantı. 21 nömrəli sual. İnduksiyası 0.8 test olan bir cism maqnit sahəsinə 10 üstü 5 metr bölü saniyə sürətlə daxil olan 10 mikrokulon yükə malik zərrəciyə 0.4 Newton Lorentz qüvvəsi təsir etdiyini bilərək induksiya vektoru ilə zərrəciyin sürət vektoru arasındakı bucağı tapın. Yəni sinus istəyir. F Lorentz bərabərdir. Düstur QVB sinus alfadır. Buradan da sinus alfanı tapsam, sinus alfa bərabərdir F Lorentz bölünsün QVB. İndi hamısını yerinə qoyaq. Deməli, sinus alfa bərabərdir F Lorentzin qiyməti 0.4'dür. Qoyuram yerinə. Q yükümün qiyməti 10 mikrokulondur. Yəni 10 vurulsun 10 üstü -6'dır. Vuraq. V sürətimiz 10 üstü 5'dir. Vurulsun. B də 0.8'dir. Buradan deməli 0.8'i vursam 8 edər. 4 ilə ixtisar aparsam sürətdə qalar 0.1, məxrəcdə qalar 2. Vurulsun 10 üstü -1 qalar. Bu da 0.1'i bölməliyəm 0.2. 2'də 1. Sinusda 2'də 1'i neçədə alır? 30 dərəcədə. Yəni cavab olur C variantı. 22 nömrəli sual. Bir cism aqi sahəsində hərəkət edən -3-ə təsir edən Lorentz qüvvəsinin istiqaməti hansı şəkildə düzgün göstərmişdir? Əvvəla mən A variantını atarım. Çünki Lorentz ilə sürət paraleldirsə, təsir göstərməməlidir. Paralellər getdi. İndi gəlirəm ya B-dir ya C-dir. Baxaram B-yə. B induksiyam nöqtədir, belə tutdum. 4 barmağımı sürət istiqamətində çevirdim. Lorentz aşağı göstərib, amma -3 zərrəcikdir. Lorentz aşağı təsir göstərirsə tərsini götürməliyəm, yəni yuxarı götürməliyəm. Ona görə cavab C variantıdır. 23 nömrəli sual. Bir cism aqi sahəsində hərəkət edən müsbət yükə təsir edən Lorentz qüvvəsinin istiqaməti hansı şəkildə düzgün göstərmişdir? Paralelləri atarım. Burada Lorentz təsir göstərmir. Müsbət yükdə hansı istiqaməti tapıramsa o istiqaməti də götürürəm. Gəlin baxaq məsələn bura. B induksiyam nöqtədə ovcumu belə tutdum. 4 barmağımı sürət istiqamətində çevirəndə baş barmağım yuxarı olur. Amma burada aşağı verib yanlışdır. D isə düzdür. Yuxarı yönəlməlidir. Yəni cavab olur D. 26 nömrəli sual. Yükü zərrəcik bir cism maqnit sahəsinin induksiya xətlərinə paralel istiqamətdə hərəkət edir. Lorentz qüvvəsinin maqnit induksiyasının qiymətindən asılıdır. Paraleldə sinus 0 alır. 0 dərəcə olduğu üçün sinus 0'da 0 alır. Lorenz'in düsturunda yerinə qoyanda QVB sinus alfada. Bu ifadənin hamısı 0'a gedir. Onda yekunda Lorenz'da nə olur? 0 olur. Yəni cavab olur A variantı. 27 nömrəli sual. Yükü zərrəcik bir cism aqi sahəsinin induksiya xətlərinə paralel hərəkət edir. Lorentz qüvvəsinin zərrəciyin sürətindən asılılıq qrafiki yenə. Sinus paraleldə, yəni 0 dərəcədə 0 alır. Ona görə Lorenz'in düsturu da 0'a gedir. Cavab B variantı. 28 nömrəli sual. Bir cism maqnit sahəsində 4 elektronun hərəkət istiqaməti göstərmişdir. Hansı elektronlara maqnit sahəsi tərəfindən qüvvə təsir göstərmir? Qüvvənin təsir göstərməməsi üçün 0 olmalıdır. Nə vaxt 0 olur? Zərrəciyin sürət vektorundan B induksiya vektoru paralel olarsa. Paralel də hansılardır? 2 ilə 4. Yəni burada qüvvə təsir göstərmir. 0 olur. Cavab A variantı. Gəlirəm 29 nömrəli suala. Bir cism aqi sahəsində 4 protonun hərəkət istiqaməti göstərmişdir. Hansı protonlara Lorentz qüvvəsi təsir etmir? Dedim ki, paralel olanlara, çünki aralarındakı bucaq 0 dərəcə olur. Sinus da 0'da 0 alır.
Onda burada da deməli yenə 2 ilə 4-dür, yəni D variantı. Gəlirəm 30 nömrəli suala. İnduksiya vektorları təsvir olmuş müxtəlif bir cism maqnit sahələrindən hansında hərəkət edən yükü zərrəci bu sahə tərəfindən təsir edən qüvvə ən kiçikdir. Mən də bilirəm ki, qüvvənin düsturu nədir? F Lorentz bərabərdir QVB sinus alfadır. Sinusda B ilə V arasında qalan bucaqdır. Lorentz bucaqla düz asılıdır. Sinus da artan funksiyadır. Bucaq artdıqca aldığı qiymət də artır. Burada da baxıram, ən böyük bucaq B ilə V-nin arasında hardadır? 1-də. Orada deməli qüvvən böyükdür. Bizdən ən kiçik istəyirsə, B ilə V-nin arasındakı ən kiçik bucaq hardadır? B5-də. Deməli cavab olur A variantı. Gəlirəm 31-ə. İnduksiya vektorları təsvir olunan müxtəlif bir cism maqnit sahələrindən hansı yükü zərrəci ən böyük qüvvə ilə təsir göstərir? Qüvvənin böyük olması üçün bucaq da böyük olmalıdır. Ən böyük bucaq da B1-dədir. Yəni cavab olur Y variantı. 32. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cism maqnit sahəsinə eyni sürətlə daxil olan hansı zərrəciyə təsir edən Lorentz qüvvəsinin modulu ən böyük olar? Burada zərrəciklərin yükünə baxmalıyam, yük ədədinə. Məsələn, birinci A variantında alfa zərrəcikdir. Alfa zərrəcik helium 2-4-dür. Bu nə deməkdir? Yəni yükü 2-dir, kütləsi isə 4-ə bərabərdir. B variantında məsələn elektron var, Y0-1, yükü 0-dır. Kütləsi isə 1-ə bərabərdir. Özü də -1-dir. Neytron yüksüzdür. Sonra pozitron P1 -1-dir. Proton da P1-1-dir. Yəni yükü ən böyük olan yük ədədi A variantıdır. Alfa zərrəcikdir, 2-dir. Ona görə də cavab olur A variantı. 33. Proton H11 və alfa hissəcik helium 2-4 induksiya xətlərinə perpendikulyar istiqamətdə eyni sürətlə bir cism maqnit sahəsinə daxil olur. Onlara təsir edən Lorentz qüvvələri arasındakı hansı münasibət doğrudur? Deməli, birinci yazıram H11. Proton, yəni yükü 1, kütləsi 1. İkinci helium 2-4. Burada yük 2, kütlə 4. Sürətlər bərabərdir. F Lorentz bərabərdir QVB yazsam, yüklə düz asılıdır. Onda F alfa bölünsün F proton bərabərdir. Q alfa bölünsün Q protona. Deməli, Q alfa 2-dir, Q proton da 1-dir. Onda F alfa bərabər olur 2F protona. Yəni cavab olur Y variantı. Gələk 34 nömrəli suala. Elektron bir cism maqnit sahəsinə daxil olur. Hansı halda onun hərəkət trayektoriyası düz xətt olar? Əgər Lorentz təsir etsə, o spiralvari bir hərəkət edir. Lorentz təsir göstərmirsə, düz xəttlə hərəkət edər. Lorenzin də təsir göstərməmək üçün paralel olmalıdır ki, sinus 0 alsın. O da 1 ilə 3-dür. Yəni cavab Y variantı. 35 nömrəli sual. Sürəti V olan pozitron B induksiya vektoruna perpendikulyar istiqamətdə elektromaqnitin qütbləri arasındakı yarığa daxil olur. Zərrəciyə təsir edən Lorentz qüvvəsi hansı istiqamətdə yönəlir? Mən bilirəm ki, B induksiya həmişə endən isə doğru gedir. Yəni B induksiyanın istiqamətini tapdım. Göstərirəm. B belə yönəlib. Onda ovcumu elə tutum ki, B ovcuma daxil olsun. Baxın, tutdum. B belə gəlir da. B belə gəlir, mən də tutmuşam, tam ovcuma daxil olur. 4 barmağımı sağa doğru sürət istiqamətdə yönəltmişəm. Onda baş barmağım hara baxır? Bizə. Şəkil müstəvisindən perpendikulyar bizə doğru baxır. Yəni cavab olur B variantı. 36 nömrəli sual. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cism maqnit sahəsinə daxil olan elektron necə hərəkət edər? Buna təsir edən Lorentzi tapmalıyam. Bx-dır. Ovcumu belə tuturam. Zərrəciyin sürəti istiqamətdə 4 barmağımı yönəldəndə Lorentz yuxarı göstərir. Amma -2 zərrəcikdir. Nə edəcəm? Aşağı götürəcəm. Deməli, Lorentz baxın belə aşağıya doğru təsir göstərirsə, zərrəcik nə edir? Aşağıya doğru meyl edər də. Çünki qüvvə nə edir? Buna yuxarıdan vuraraq aşağıya doğru aparır. Ona görə 3 istiqamətində yönəlir. Amma belə təsir göstərsəydi, məsələn, bax belə. Onda da Lorentz bu zərrəciyi nə edirdi? Belə yuxarı qaldırardı. Ona görə cavab olur, yuxarıdan aşağıya təsir göstərdiyi üçün belə aşağıya doğru meyl edir. Yəni 3 istiqamətində. 3 istiqamətində özdə çevrə qövsü ilə. Çünki yükü zərrəcik Lorentz qüvvəsinin təsiri altında həmişə çevrə formasında bir trayektoriya çizir. Ona görə cavab olur Y variantı. 37 nömrəli sual. 2 cərəyanlı düz naqilin yaratdığı maqnit sahəsində təsvir edilmiş istiqamətdə hərəkət edən elektrona təsir edən Lorentz qüvvəsinin istiqaməti. Uşaqlar, mən Lorentzi tapmaq üçün B induksiyanın istiqamətini bilməliyəm. Amma fikir verirsinizsə, B induksiya yoxdur burada. B induksiyanı tapacağım cərəyanların kəsişməsindən. Yəni bu nöqtədəki B induksiyamı tapmaq üçün belə xəttlərimi çəkirəm.
İndi baxaq. Cəryanın birincidə x-dir. X-da bilirik ki, B induksiya sadə qrəb istiqamətdə fırlanırsa, gəlir buradan baxın belə yönəlir. Digərində isə nöqtədir. Nöqtədir isə sadə qrəbin əksinə fırlanır. O da gəlir belə yönəlir. Amma burada bir şey var. Fikir verdi, sürət yuxarı oldu, B induksiya aşağı. Nə baş verdi? Bunlar paralel oldu. Yəni aralarındakı bucaq tutaq 180 dərəcə oldu. Sinusda 180-də neçə alır? 0. 0-dan 180-də 0 alır. Ona görə də deməli burada Lorentz təsir göstərmir. Yəni cavab olur C variantı. 38 nömrəli sual. Cəryanlı düz naqilin maqnit sahəsində təsvir edilmiş istiqamətdə hərəkət edən protona təsir edən Lorentz qüvvəsinin istiqaməti. Birinci, burada mən tapmalıyam ki, bu mənfi üçün bax bu nöqtədə B induksiyası hansı istiqamətdədir? Bu baxıram ki, mənfi deyil, nöqtədir. Cəryan nöqtəndə B induksiya sadə qrəbin əksinə fırlanır. Əgər mən bunu sadə qrəbin əksinə fırlatsam, baxın belə yuxarı qalxar. Fikir verirsiniz, perpendikulardır. Lorentz təsir göstərəcək, gəlin tapaq. Deməli, B ovuca daxil olmalıdır. Daxil oldu, bax belə. Aşağıdan yuxarı gəlir. Mən deyə tutmuşam ki, ovucuma daxil olur. 4 barmağım sağa doğru sürət istiqamətdə. Baş barmağım hara baxır? Şəkil müstəvisindən bizə doğru. Bizdən şəkil olsa belə baxardı. Amma belə baxır. Şəkil müstəvisindən perpendikular bizə doğru. Deməli, C variantı olur. 39 nömrəli sual. Düz xətli cəryanın maqnit sahəsində hərəkət edən elektrona təsir edən Lorentz qüvvəsinin istiqaməti. Birinci mən nə etməliyəm? B induksiyanı bilməliyəm ki, Lorentzi tapım. Cəryanın sağ əl qaydasından istifadə edəcəm. Götürürəm bir dənə naqilimi. Naqilimin ucu hissəsi cəryanın istiqamətini göstərir. Fikir verin, cəryan sola doğru gedir. Naqilin ucunda sola göstərmişəm. Sağ əl qaydasından istifadə edirəm. Əlimdə naqili aldım. Bu naqilin bir alt hissəsi var, bir üst hissəsi. Alt hissə bax buradır, üst hissə buradır. Baş barmağım cəryan istiqamətdə yönəlir. Baxıram barmaqlarıma. Alt hissədə barmaqlarım bizə baxır. Bizə baxırsa bu deməkdir ki, şəkil müstəvisindən perpendikular bizə doğrudur. Üst hissəyə fırlayanda görürəm ki, barmaqlarım artıq bizə yox, bizdən aşağıya doğru belə baxır, perpendikular. Onda deməli yuxarıda nədir? X-dir. Ona qeyd edərəm, aşağı nöqtədir, yuxarı isə X-dir. Zərrəciyim hansı sahədədir? B X olan sahədədir. Yəni B-nin X olduğu yerdədir da, mənfi 2 zərrəciyim. Onda bu halda tapıram. B X-dir. Ovucuma daxil olur. 4 barmağım zərrəciyin sürət istiqamətində yönəlir. Baş barmağım sola gedir. Amma fikir verin. Mənfi 3 zərrəcikdir. Deməli, əksini götürməliyəm. Sağa doğru. Cavab olur A variantı. 40 nömrəli sual. Düz xətli cəryanın maqnit sahəsindəki elektrona təsir edən Lorentz qüvvəsinin istiqaməti. Yenə sağ əl qaydasından istifadə edərək birinci B induksiyanı tapıram. Baş barmağım cəryan istiqamətdə. 4 barmağıma baxıram. Naqilin alt hissəsində bizə doğru baxır. Yəni naqilin alt hissəsi nöqtədir. Yuxarı fırlayanda isə görürəm ki, barmaqlarım nə edir? Bizdən şəkil müstəvisinə doğru baxır. Artıq barmaqlarımın ucu mənə baxmır. Əks istiqamətdə baxır, yəni X-dir. Buralar olur nöqtə, buralar isə X deyirəm. Onda gəlin tapaq. B induksiyam X-dir. 4 barmağımı cəryan istiqamətdə fırladım. Baş barmağım belə gedir, amma mənfi 3 zərrəcikdir. Onda tam tərsini götürməliyəm. Yəni olacaq, belə gedirsə sağ tərəf, onda sol tərəfi götürəcəm. Yəni D variantı. 41 nömrəli sual. Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikular istiqamətdə daxil olan və W kinetik enerjisinə malik elektrona təsir edən Lorentz qüvvəsi F-dir. Həmin istiqamətdə bu sahəyə daxil olan və 9W kinetik enerjili elektrona təsir edən Lorentz qüvvəsi nəyə bərabərdir? Buna necə gələcəm? Biz bilirik ki, W kinetikin düsturu mv kvadratı bölünsün 2-dir. Buradan V-ni tapsam, alaram kök altında 2W bölünsün M. Bu V-ni də gətirib F Lorenzin düsturunda qoyacam. F Lorenz bərabərdir QVB. V-nin də yerinə bunu qoysam, Q vurulsun kökün altında. 2W kinetik bölünsün M vurulsun B. Burada da baxıram ki, Lorentz qüvvəm kinetik enerji ilə kök altı düz asıdır. Onda yazaram W1 bölünsün W2 bərabərdir. F1 bölünsün F2-yə. Burada deməli F1-i mənə veribdir. F qədər. F2-ni istəyir. Bərabərdir. W1'i W verib, özdə bu kökün altında olur. Çünki W-dan kök altı asılıdır. Bölünsün 9W. W-lar gedir, 9'da 1'dən çıxır, 3'də 1. Çarpazda vuranda onda F2 bərabər olur 3F-ə. Yəni cavab olur 3F. D variantı. Sonra gəlirəm 42 nömrəli suala.
Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan və W kinetik enerjisinə malik elektrona təsir edən Lorentz qüvvəsi F-dir. Həmin istiqamətdə bu sahəyə daxil olan və W bölünsün 9 kinetik enerjiyə malik elektrona təsir edən Lorentz qüvvəsi. Düsturu bayaq aldım, ona görə bir də almayacağım. Baxın, F-i kinetikin düsturundan alırıq, daha doğrusu sürəti. Kinetikin düsturundan aldıqdan sonra gətirib Lorentzin düsturunu da yerinə qoyuram. Buradan da görürəm ki, Lorentz ilə W kinetik deməli kökaltı düzasıdır. Onda da yazıram ki, F1 bölünsün F2 bərabərdir kökün altında W1 bölünsün W2. F1-i mənə şərtdə F verib, F2 yoxdur, bərabərdir. W1-i W verib, W2-ni də W bölünsün 9 verib, 9 sürətə qalxır W məxrəcdə. Bunlar gedir, 9-dan da 3 çıxır kökdən. Çarpazda vuranda F2 bərabər olur F bölünsün 3-ə. Yəni, cavab B variantı. 43 nömrəli sual. Cəryanlı düz naqilin maqnit sahəsində protona təsir edən Lorentz qüvvəsinin istiqamətini tapın. Fikir verin, bu dəfə cəryanım sola doğru yönəlir, sağa doğru yönəlir. Tuturam belə. 4 barmağımı cəryan istiqamətdə yönəltdim. Baxıram baş barmağıma, 4 barmağıma. Naqilin üst hissəsində bizə baxır. Yəni, naqilin üst hissəsi nöqtədir. Alt hissəsi isə onun tam tərsi x-dir. Onda nöqtələri qeyd edərəm. Deməli, bura dedim nöqtə, bura isə deyirəm x. Onda B nöqtə olan hissədə olduğu üçün ona görə baxıram. B nöqtədir, belə tuturam. 4 barmağımı indi zərrəciyin sürəti istiqamətində fırlayaram. Baxın, belə. Onda baş barmağın perpendikulyar halara yönələr bu istiqamətdə. Yəni, sola. 44 nömrəli sual. Bir cins maqnit sahəsinə qüvvə xətlərinə perpendikulyar istiqamətdə daxil olan yükü zərrəciyə təsir edən Lorentz qüvvəsinin maqnit induksiyasından asılılıq qrafiki verilmişdir. Zərrəciyin sürəti hansı ifadəyə təyin olunur? Bilirəm ki, qrafikdə verilənlərin nisbəti tangens alfa götürülür. Yazarıq bura tangens alfa. Sonra üçün bizdən nə istəyir? Zərrəciyin sürətini F Lorentz bərabərdir QVB. QVB. Aha. Buradan da V-ni taparıq. V bərabərdir F Lorentz bölünsün QB. F Lorentz bölünsün B-ni də yerinə tangens alfa qoysam, alıram tangens alfa bölünsün Q. Yəni, cavab oldu. Tangens alfa deyəndə burada beta-dır bucaq. Beta yazaq. Tangens beta bölünsün Q. Yəni, cavab olur A variantı. 45 nömrəli sual. Bizə deyir ki, bir cins maqnit sahəsində yerləşdirilmiş vakuum kondensatoruna müsbət ion daxil olur. Maqnit induksiya xətlərinin hansı istiqamətində ionun trayektoriyası düz xətli olar? Bunun trayektoriyasının düz xətli olması üçün buna aşağı və yuxarı çəkən qüvvələr bərabər olmalıdır. Buna da necə baxacağım? Buna iki qüvvə təsir göstərir. Bir maqnit sahəsinin təsir edən qüvvə Lorentz, bir də elektrik sahəsinin qüvvəsi. Bunlar bir-birinə bərabər olmalıdır. İndi necə baxacağım? Sahə müsbətdən mənfiyə bilirəm ki, intensivi xətləri müsbətdən mənfiyə doğru yönəlir. Bu necə yük zərrəcikdir? Müsbət. Müsbət yük zərrəciyə elektrik sahəsində qüvvə sahə istiqamətində təsir göstərir, yəni belə aşağı. Bu mənim olur F elektrik sahəmin qüvvəsi. Amma mən indi bunu tarazlaşdırmaq üçün Lorentzin adı aşağı yönəlsə, bu zərrəcik aşağı düşərək trayektoriyası düz xət olmaz. Lorentzin də yuxarı yönəlməlidir ki, Lorentz qüvvəm. Bu neynəsin? Zərrəciyi tarazlıqda saxlasınlar və onun trayektoriyası düz xət olsun. Deməli, onda Lorenzin istiqaməti nə oldu? Yuxarıya doğru. Onda istifadə edirəm əl qaydamdan. 4 barmağım sürət istiqamətdə, baş barmağım Lorentz qüvvəsi istiqamətdə. Onda B induksiyam nədir? Bizdən şəkil müstəvisinə doğru. Yəni, X. Gəlirəm 46-ya. Bir cins maqnit sahəsində yerləşdirilmiş vakuum kondensatoruna mənfi ion daxil olur. Maqnit induksiya xətlərinin hansı istiqamətində induksiyanın ionun trayektoriyası düz xətli olar. Deməli, birinci müsbətdən mənfiyə intensivliyimin istiqamətini göstərirəm. Baxıram, mənfi yük zərrəcikdir. Bilirəm ki, mənfi yük zərrəciyə sahənin əksi istiqamətində həmişə qüvvə təsir göstərir. Yəni, baxın, belə yönələr, F elektrik sahəmin qüvvəsi. İndi belə bir şey var. Bunu tarazlıqda saxlamaq üçün mənim Lorentzim yuxarı yönəlməlidir da. Amma bu mənfi yük zərrəcikdir axı. Deməli, Lorentz aşağı yönəlib ki, biz nə etmişik? Onun əksi istiqaməti götürmüşük. Deməli, onda Lorentz aşağı yönələn hal üçün tapacağım mən bunu. Deməli, onda istiqamətin əksini götürdüm da. Burada baxıram ki, zərrəciyim sahə istiqamətində daxil olur. Lorentzi də aşağıya doğru tutanda ovcumun içi olur. Yəni, B nöqtə olur, C variantı.
47 nömrəli sual. Eyni sürətə malik elektronlar qeyri-bircins maqnit sahəsinə göstərilən istiqamətlərdə daxil olur. Hansı elektrona təsir edən Lorentz qüvvəsi ən böyükdür? Birinci bunu yadınızda saxlamalısınız ki, maqnit sahəsinin iki növü var. Bircins, bir də qeyri-bircins. Eynilə elektrik sahəsi kimi. Bircins elektrik sahəsində istənilən nöqtədə induksiyalar bərabərdir. Amma qeyri-bircinsdə harda xətt sıx yerləşirsə, orada induksiya ən böyükdür. İndi burada eyni sürətə malikdir. Zərrəciklərin sürətləri eyni, yükləri eynidir. Deməli, Lorentzi B-yə görə tapmalıyam. Çünki Q ilə V eynidir. B harda böyükdürsə, deməli Lorentz orada böyükdür. Dedik ki, qeyri-bircins elektrik sahəsindən söhbət gedir. Orada da xəttlər ən sıx harda yerləşirsə, orada induksiya ən böyükdür. Ən sıx xəttlərim də baxın burada yerləşir. Onda deməli 1-də induksiya ən böyük olduğu üçün ona təsir edən qüvvə də ən böyük olar. 48 nömrəli sual. AC naqilində sabit cərəyan keçir. A nöqtəsinin potensialı C nöqtəsinin potensialından böyük olarsa, cərəyanın maqnit sahəsində hərəkət edən müsbət yükü zərrəciyə təsir edən Lorentz qüvvəsi hansı istiqamətdə yönələr? Fikir verin. A nöqtəsinin potensialı C-dən çoxdur. Potensial müsbət hissəyə yaxın yerdə çox olur. Nə deməkdir bu? Əgər A C-dən çoxdursa, deməli A tərəf müsbətdir, C tərəf mənfi olub. Cərəyan da bilirəm ki, neyinir? Müsbətdən mənfiyə doğru axır. Bundan istifadə edərək birinci B induksiyanı tapıram. Baxın, sağa doğru yönəlib, tutdum baş barmağımı sağa doğru cərəyan istiqamətdə. 4 barmağıma baxıram, naqilin üst hissəsində bizə baxır, nöqtədir. Alt hissəsində isə bizdən şəkil müstəvisinə doğru baxır, yəni X-dir. Onda qeyd edərəm bunu. Deməli, yuxarı oldu nöqtə, aşağı oldu X. Mən nöqtə olan hissədə baxıram. B nöqtədir, belə tutdum. İndi 4 barmağımı çevirirəm sürət istiqamətdə. Onda baş barmağım hara yönəlir? Yuxarı. Müsbət yükü zərrəcikdir də yuxarı götürəcəm. Yəni, cavab olur D variantı. Gələk 49 nömrəli suala. AC naqilində sabit cərəyan keçir. A nöqtəsinin potensialı C nöqtəsinin potensialından böyük olarsa, cərəyanın maqnit sahəsində hərəkət edən elektrona təsir edən qüvvə hansı istiqamətdədir? Fikir verin. A nöqtəsinin potensialı C-dən çoxdursa, A tərəf deməli müsbətdir, C tərəf mənfidir. Çünki potensial müsbət yerə yaxın yerdə böyük olur. Cərəyan da müsbətdən mənfiyə axırsa, əgər bu istiqamətdə, onda mən birinci B induksiyanı taparam, sağa doğru gedir, bayaqki kimi baş barmağım sağa doğru, 4 barmağım naqilin üst tərəfində bizə baxır nöqtədir, alt tərəfində isə X-dir. Onda nöqtələri qeyd edərəm bura, aşağıya da X deyərəm. İndi mənim zərrəciyim nöqtə olan hissədədir, onda nöqtəyə görə baxacam. B nöqtədə ovucumu belə tutdum, 4 barmağımı sürət istiqamətdə yönəltdim, baş barmağım aşağıda. Amma bu mənfi yükü zərrəcikdir. Onda nə etməliyəm? Əksini götürməliyim, yuxarı təsir göstərir, yəni C variantı. 50 nömrəli sual. Maqnit induksiya vektoru necə yönələr? Mənfi yükü zərrəcikdir. 4 barmağım sürət istiqamətdə yönəldi. Lorentzi belə verib. Deməli, Lorentz əksinə təsir göstərirmiş ki, mənfi yükü zərrəcikdir, sağa doğru götürmüşəm. Onda bu istiqamətdə göstərirəmsə, B nəymiş deməli? Bizdən şəkil müstəvisinə doğru getir. Yəni, şəkil müstəvisindən perpendikulər bizdən şəkil müstəvisinə. Yəni, 50-də cavab olur D variantı. 51. Maqnit induksiya vektorunu istəyir. Lorentz sağadırsa, deməli, sola yönəlib ki, biz onun əksi istiqamətində götürmüşük. Aha, deməli, sürət belədir. Bax, belə. Bu istiqamətdə tutanda belə. Görürəm ki, baş barmağım sola gedir, 4 barmağım aşağı, onda əlimin üstü qalır. Onda deməli, bu nədir? Şəkil müstəvisindən bizə doğru deməkdir, yəni Y variantı. 52 nömrəli sual. Bircins maqnit sahəsinin induksiya xəttlərinə perpendikulyar istiqamətdə hərəkət edən yükü zərrəciyin sürəti 2 dəfə artdıqda ona təsir edən Lorentz qüvvəsi 30 mikronewton artdı. Yükü zərrəciyə təsir edən Lorentz qüvvəsinin başlanğıc qiymətini hesablayın. Deməli, burada sürəti 2 dəfə artdı deyirsə, V2 bərabərdir, 2V1 yazaram. 2 dəfə. Lorentz qüvvəsi 30 mikronewton artdı deyirsə, F2 bərabərdir, F1 üstə gəlsin, 30 yazaram. Düstura görə də F Lorentz bərabərdir. QVB yazsam, görürəm ki, V ilə düz asıdır. Onda nisbət yazaram. V1-in V2 olan nisbəti bərabərdir F1-in F2 olan nisbətinə. Deməli, F1 qalır yerində. F2-nin yerinə qoyuram F1 üstə gəl 30 bərabərdir. V1 qalır yerində, V2-nin də yerinə 2V1. V1-lər getdi, çarpaz vursam 2F1 bərabərdir. F1 üstə gəlsin 30. Buradan da F1 bərabər olur 30-a. Cavab olur 30 mikronewton, yəni D variantı.
53. Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən yüklü zərrəciyin sürəti 2 dəfə azaldıqda ona təsir edən Lorentz qüvvəsi 30 mikronewton azaldı. Yüklü zərrəciyə təsir edən Lorentz qüvvəsinin başlanğıc qiymətini hesablayın. Deməli, sürət 2 dəfə azaldı deyirsə, V2 bərabərdir, V1 bölünsün 2-dir. Lorentz qüvvəsi 30 mikronewton azaldısa, F2 bərabərdir, F1 çıxılsın 30-dur. Onda düz aslıdır. F Lorentz bərabərdir QVB-yə görə sürətlə Lorentz qüvvəsi düz aslıdır. Onda nisbəti yazaram. F1-in F2-yə olan nisbəti bərabərdir V1-in V2 olan nisbətinə. Deməli, F1 qalır yerində. F2-nin yerinə yazıram. F1 çıx 30 bərabərdir. V1 qalır yerində. V2-nin yerinə V1 bölü 2 yazanda 2 sürətə V1 məxrəcə. Çarpaz bunu vuraram. 2 F1 çıxılsın 60 bərabərdir F1-ə. Buradan da F1 bərabərdir 60-a. Yəni cavab olur 60 mikronewton, yəni B variantı. 54 nömrəli sual. Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən yüklü zərrəciyin sürəti 10^6 metr bölü saniyə qədər artdıqda ona təsir edən Lorentz qüvvəsi 2 dəfə artdı. Zərrəciyin sürətinin başlanğıc qiyməti. Deməli, zərrəciyin sürəti bu qədər artıbsa yazaram. V2 bərabərdir V1 üstəgəl 10^6. Lorentz qüvvəsi 2 dəfə artdı. Yəni F2 bərabərdir F1. Məndən də başlanğıc qiymətini istəyirsə, F Lorentzin düsturunu yazaram ki, QVB. Görərəm ki, sürətlə düz asıdır, onda yazaram. F1-in F2-yə olan nisbəti bərabərdir V1-in V2 olan nisbətinə. F1 qalır yerində, F2-nin yerinə qoyuram 2F1 bərabərdir. V1 qalır yerində, V2-nin də yerinə qoyuram V1 üstə gəlsin 10^6. Buradan da F1'ler gedər, çarpaz vuraram. 2V1 bərabərdir. V1 üstə gəlsin 10^6-ya. Buradan da V1 ilə tapıram 10^6. Yəni cavab olur A variantı. 55 nömrəli sual. Bir cins maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə hərəkət edən yüklü zərrəciyin sürəti 10^6 metr bölü saniyə qədər azaldıqda ona təsir edən Lorentz qüvvəsi 2 dəfə azaldı. Zərrəciyin sürətinin başlanğıc qiymətini hesablayın. Deməli, sürət bu qədər azalbsa V2 bərabərdir V1 çıxılsın 10^6-dır. Qüvvə də 2 dəfə azalbsa F2 bərabərdir F1 bölünsün 2. Mən buradan F Lorentz bərabərdir QVB düsturuna görə sürətlə görürəm ki, Lorentz düz asıdır. Onda yazaram F1-in F2 olan nisbəti bərabərdir V1-in V2 nisbətinə. F1-im qalır yerində. F2-nin yerinə 2F1 yazanda 2 sürətə qalxır F1 məxrəcdə. V1 qalır yerində. V2-nin də yerinə V1 çıxılsın 10^6 qoyaram. Buradan da bunlar gedir. Çarpaz vursam 2V1 çıxılsın 10^6 bərabər olar V1'ə. Buradan da V1 bərabər olar. Bir dəqiqə, burada 2 var. V1 bərabər olar 2 vurulsun 10^6-ya. Yəni cavab olar D variantı. 56 nömrəli sual. Sükunətdəki elektron elektrik sahəsində sürətləndirici potensiallar fərqi keçərək induksiya xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə daxil olur. Elektrona təsir edən Lorentz qüvvəsinin o potensiallar fərqindən asılılıq qrafiki hansıdır? Əvvəla kinetik enerjinin bir düsturunu bilirəm. Buraya yazıram ki, YU bərabərdir MV kvadratı bölünsün 2-yə. Buradan sürəti taparam. V bərabər olar kökün altında 2YU bölünsün M. Bunu da F Lorentzin düsturunda qoysam, F Lorentz bərabərdir QVB. Burada V-nin yerinə həmin ifadəni qoysam olur. F Lorentz bərabərdir Q vurulsun kök altında 2YU bölünsün M vurulsun B. Buradan da görürəm ki, Lorentz qüvvəsi potensiallar fərqindən kök altı düz asıdır. Yəni cavab olur Y variantı. 57 nömrəli sual. Euler-Venn diaqramında düzxətli cərəyanlı naqilin maqnit sahəsində hərəkət edən proton və elektron üçün uyğun bəndləri müəyyən edin. Gəlin birinci protona təsir edən baxaq. Birinci induksiyanı tapaq. Cərəyan yuxarı yönəlib tutdum baş barmağımı yuxarı. Naqilin sol tərəfində 4 barmağım bizə baxır, yəni nöqtədir. Sağ tərəfində bizdən şəkil müstəvisinə baxır. Deməli X-dir. Bura nöqtə deyirəm. Bu hissələrdə onda B induksiyamız oldu nə? X. Mən X-a görə indi tapacağım. Birinci protona təsir edən tapaq. B X-dır. 4 barmağımı tutdum bu istiqamətdə. Yəni yuxarı doğru. B ovucuma daxil olub. Baş barmağım sola təsir göstərir. Deməli, təsir edən Lorentz qüvvəsi sola yönəlib gedir protona. 1. Gəlirəm sonra. Yox, sola yönəlmiş 2-dir bir dəqiqə. A. Elektronda isə yenə eyni qaydadır, amma mənfi olduğu üçün tərsini götürürəm. Sağa yönəlib 1 də gedir
elektrona. Sonra nə deyir? Deyir ki, təsir edən Lorentz qüvvəsi daha böyükdür. Burada bizə onların xüsusiyyəti haqqında nəsə deyirmi? Proton və elektrondan söhbət gedir. Yox, Lorentz qüvvələri bərabər olur. Bir dəqiqə. Yazanda P11 protonun yükü elektronunkundan çoxdur. Ona görə də protonun təsir edən Lorentz elektronunkundan çox olar. Çünki F Lorentz bərabər QVB sinüs alfadır. Yəni Q ilə düz asılıdır. Ona görə də protona təsir edən daha böyük olar. Yəni 3 gedir birinciyə, 4 də onda ikinciyə gedər, daha kiçik olan. Sonra nə deyir? Deyir trayektoriyası ayrı xətlidir hər ikisi. Yəni burada yazaram 5. 2, 3, 1, 4, 5. Yəni cavab olur Y variantı. 58 nömrəli sual. Eyni bir cism maqnit sahəsində hərəkət edən elektrona təsir edən qüvvə F1 istiqamətində olarsa, protona təsir edən qüvvənin istiqaməti. Baxın, elektrondur bu. Yəni mənfi 3 zərrəcikdir. Onda deməli bu mənfiyə yuxarı doğru veribsə, həmişə bilirik ki, qüvvənin əksini götürürük də, yuxarı tapırsa aşağı götürürük. Deməli bu V1-ə təsir edən Lorentz aşağı yönəlib ki, biz onu yuxarıya doğru götürmüşük. Buradan induksiyanı taparam. Baxın, baş barmağım aşağıya doğrudur. 4 barmağım da sürət istiqamətində fırlasam, bir dəqiqə. Baş barmağımız aşağı, 4 barmağımız sürət istiqamətdə. Onda B induksiya mix olur. Baxın, ovcumun içidir. Deməli bu sahədəki induksiyanı tapdım X-dir. Daha birinciyə təsir edən Lorentz-ə ehtiyacım yoxdur. İkinci müsbətdir. Tapıram BX-dir. 4 barmağımı sürət istiqamətində fırladım. Onda müsbət yükü protona yuxarıya doğru qüvvə təsir göstərər. Yəni cavab olur Y variantı. 59 nömrəli sual. Hansı ifadələr doğrudur? Lorentz qüvvəsi maqnit sahəsində hərəkət edən yüklü zərrəciyə təsir edən qüvvədir. Doğrudur. Elektrik sahəsində hərəkət edən yüksüz zərrəciyə təsir edən qüvvədir. Yanlışdır. İstiqaməti sol əl qaydası ilə təyin olunur. Düzdür. Yəni cavab olur 1-3. 60 nömrəli sual. İnduksiyası 20 milli-tesla olan bir cism maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə 2/10⁻6 metr/saniyə sürətlə daxil olan zərrəciyə, yükü zərrəciyə təsir edən Lorentz qüvvəsi 4 newtondur. Zərrəcinin yükü F Lorentz bərabərdir QVB. Buradan da Q-ni istəyir. Q bərabərdir F Lorentz bölünsün VB. İndi verilənlərin hamısını yerinə qoyaq. Deməli, Q bərabərdir. F Lorentzi mənə verib nə qədər? 4 newton. V-ni verib 2/10⁻6. B-ni isə 20 milli-tesla, yəni 20/10⁻3 verib. Bundan elə bax, bu 2-lərlə 4 gedər. 1 bölünsün, məxrəcdə nə qədər qalar? Burada 10 qalıb, onun üstü 10 ilə 10 üstü -3 vuranda 10 üstü -2 edir. 10 üstü 6 ilə də toplayanda 10 üstü müsbət 4 düşür. O da sürətə qalxanda 10 üstü -4. Bu da bizə deyir ki, mikrokulonla göstər deyir. Bunu da mikrokulonla göstərəndə belə yazaram. 100 vurulsun 10 üstü -6, yəni 100 mikrokulon. Cavab oldu 100 mikrokulon. 61. İnduksiyası 40 milli-tesla olan bir cism maqnit sahəsinin induksiya xətlərinə perpendikulyar istiqamətdə 10⁻6 metr/saniyə sürətlə sahəyə daxil olan yükü zərrəciyə təsir edən Lorentz qüvvəsi 8 newtondur. Zərrəciyin yükünü hesablayın. Deməli, yükü istəyirik. F Lorentz bərabərdir QVB. Buradan da Q-nü taparam. Q bərabərdir F Lorentz bölünsün V vurulsun B. O da bərabərdir. Deməli, F Lorentz nə qədərdir? 8 newton. V sürətimi verib 10⁻6. B-ni isə 40 milli-tesla, yəni 40/10⁻3. 8 ilə 4-ü ixtisar apararam, 5 düşər məxrəcdən. 5-i də elə 1-ə bölərəm, 0,2. Məxrəcdə 10 üstü -3 qalır. Sürətə qalxanda -3 olur. Bunu da mikro ilə göstərmək istəsəm, yazaram ki, 20 vurulsun 10 üstü, yox, 200 vurulsun 10 üstü -6, yəni 200 mikrokulon. Cavab oldu 200. 62 nömrəli sual. İnduksiyası B1 olan maqnit sahəsində yükü zərrəciyə təsir edən Lorentz qüvvəsi 6 milli-newton olarsa, induksiyası B2 olan maqnit sahəsində ona təsir edən Lorentz qüvvəsinin milli-newtonla hesablayın. Baxın, Lorentz qüvvəsinin B induksiyanın, bilirik ki, bura bucaqdır. Mən bucağı proyeksiya ayıranda paralel istiqamətləri götürməyəcəm. B1-in də B2-sin də paraleli bu istiqamətdə düşür. Onda təsir göstərmir Lorentz, çünki sürəti paralel olur. Perpendikulyar proyeksiyanı götürəcəm. B1-in perpendikulyar proyeksiyası baxın bu qədərdir. Neçə damadır? 1, 2, 3, 4. Onda B1-ə deyərəm 4.
İkincinin paralel proyeksiyası, perpendikulyar proyeksiyası. Baxın bu qədərdir. Yəni 2-dir. Onda B2-yə də deyirəm 2. Bir də mənə nə verib? Deməli, Lorenzi verib F1-i 6 millinewton, F2-ni istəyir. Deməli, F Lorenz bərabərdir QVB yazsam. Görürəm ki, B ilə düz asıdır. Onda yazaram F1 bölünsün F2 bərabərdir. B1 bölünsün B2. Deməli, F1-im 6-dır. F2-im yoxdur. Bərabərdir. B1-im 4-dür. B2-im də 2-dir. Deməli, 4 ilə 2 ixtisar gedər 2 düşər. 2 F2 bərabər olar 6-ya, onda F2 bərabər olar 3 millinewtona. Yəni cavab olur 3 millinewton. 63 nömrəli sual. Qüvvə xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə proton, elektron və neytron daxil olur. Zərrəciklər və onlara təsir edən maqnit sahəsi tərəfindən təsir göstərən Lorenz qüvvəsinin istiqamətləri arasında uyğunluğu müəyyən edin. Gəlin birinci protona baxaq. Baxın. BX-dır, ovcumu tutdum. 4 barmağımı zərrəcik istiqamətdə fırladım, sürət istiqamətdə. Protona təsir edən qüvvəm sağa yönəlir. Müsbət yükü zərrəcikdir. Hansı istiqamətdə yönəlirsə onu götürürəm. Deməli, protona təsir edən sağa yönəlir C. İkinci elektrondur. Mənfi yükü zərrəcikdir. Yenə belə olur. Amma mənfidirsə, sağa doğru gedirsə solu götürürəm. Cavab D. Neytron da yüksüzdür. Yüksüz zərrəciyə Lorenz qüvvəsi təsir göstərmir. Ona görə gedir bir də Y. 1'ə C, 2'ə D, 3'ə də Y olur. 64 nömrəli sual. İnduksiya xətlərinə perpendikulyar istiqamətdə bir cins maqnit sahəsinə elektron, proton və neytron daxil olur. Zərrəciklər və onlara təsir edən maqnit sahəsi tərəfindən təsir edən Lorenz qüvvəsinin istiqaməti arasında uyğunluğu müəyyən edin. Gəlin birinci elektrona baxaq. Elektron mənfi yükü zərrəcikdir. Yəni tapdığım istiqamətin əksini götürəcəm. B-yə fikir verin, belə gəlir. Mən də ovcumu belə tuturam. Ki gəlib bu belə ovcuma daxil olsun. Sonra 4 barmağım sürət istiqamətdə yuxarıdırsa, baş barmağımın baxın necə yönəlib. Bizdən şəkil müstəvisinə doğru yönəlibdir. Mənfi yükü zərrəcikdirsə tərsini götürürəm. Şəkil müstəvisindən bizə doğru. Müsbət yükü zərrəcikdə eynisidir. Yəni bizdən şəkil müstəvisinə doğru götürürəm. Neytrona da ki qüvvə təsir göstərmir. 1A, 2'ə B, 3'ə də C olur. 65. Cəryanlı naqilə perpendikulyar istiqamətdə hərəkət edən zərrəciklər və onlara təsir edən Lorenz qüvvəsi arasında hansı münasibət doğrudur? Deməli, birinci B induksiyanı tapmalıyam. Cəryanın istiqaməti var. Cəryanım sola doğrudur. Baş barmağımı sola doğru götürdüm. Naqilin altına baxıram. Barmaqlarım mənə baxır, nöqtədir. Üstünə fırlayanda görürəm bizdən şəkil müstəvisinə doğru. Yəni bizə baxmır artıq. Bizim əksimizə baxır. Yəni perpendikulyar bizdən şəkil müstəvisinə doğrudur. Bu da o deməkdir ki, naqilin altı nöqtədir. Yuxarısı isə X-dir. Zərrəciklər də yuxarıda olduğu üçün B induksiyanı X götürəcəm. Gəlin indi birinci tapaq. P proton müsbət yükü zərrəcikdir. Yəni Lorenz istiqamətinə hansı istiqamət tapıramsa o istiqamətdə götürürəm. Tutdum belə X, 4 barmağımı sürət istiqamətdə yuxarı yönəltdim, baş barmağım sola doğru getdi. Deməli Lorenz sola təsir göstərir. İkinci elektrondur, mənfi yükü zərrəcikdir. Yenə BX ovcuma daxil olur. 4 barmağım zərrəciyin sürət istiqamətində sola doğru gedir. Amma mənfidirsə nə edirəm? Əksini götürürəm. Sağa doğru. A variantı. Neytron da ki yüksüzdür. Ona görə ona da qüvvə təsir göstərmir. 0'a bərabər olur. C variantı. Oldu 1'ə B, 2'a, 3'ə də C. 66 nömrəli sual. Bir cins maqnit sahəsinin induksiya vektoruna perpendikulyar istiqamətdə daxil olan müsbət yükü, mənfi yükü və yüksüz zərrəciklərlə onlara təsir edən Lorenz qüvvəsinin istiqaməti arasında uyğunluğu müəyyən edin. Baxın. Baxıram BX-dır. Ovcumu tutdum. Müsbət yükü zərrəciyin sürəti istiqamətində fırladım 4 barmağımı. Baş barmağım yuxarı baxır. Deməli Lorenz qüvvəsi şəkil müstəvisindən yuxarı yönələr, 1'ə gedir A. İkinci də yenə B ovcuma daxil olur. 4 barmağım sağadır, amma ikinci mənfi yükü zərrəcikdir. Mənfidə tapdığımız istiqamət nədirsə əkisini götürürük. Yuxarıdırmı? O zaman deməli aşağı istiqamət götürməliyəm. B variantı. Üçüncü yüksüzdür. Yüksüz zərrəciyə də Lorenz qüvvəsi təsir göstərmir. 1'ə A, 2'ə B, 3'ə D olur. 67 nömrəli sual. Bir cins maqnit sahəsində induksiya xətlərinə perpendikulyar istiqamətdə daxil olan zərrəciklərlə onlara təsir edən Lorenz qüvvəsinin istiqaməti arasındakı uyğunluğu müəyyən edin. Gəlin baxaq. B nöqtədə ovcum belə tutulur. Zərrəciyim sağa doğru gedirsə çevirirəm 4 barmağımı sağa doğru. Onda baş barmağım aşağı yönəlir. Deməli, şəkil müstəvisindən aşağıya doğru yönələr, 1'ə gedir B. İkincidə də yenə eyni qaydada mənfi yüküdürsə nə edirəm?
əksini götürürəm şəkil müstəvisindən yuxarı doğru. Yüksüz zərrəcikdirsə də ona Lorentz qüvvəsi təsir göstərmir. Oldu 1-ə B, 2-yə, 3-ə də C.